Özünü təqdim et. Mən Məzalim Mahir qızı. Ailəniz neçə nəfərdən ibarətdir, Aydın? Üç. Aferin. Böyəndə kim olmaq istəyirsən? Həkim. Həkim olub nə edəcəksən? Uşaqlar qoymayacaq, xəstələnsin. Aferin. Vətənimiz haradır? Azərbaycan. Mən Azərbaycanı çox sevirəm. Aferin. Azərbaycan paytaxtı hansı şəhərdir? Bakı şəhər. Biz hansı şəhərdə yaşayırıq? Sumqayıt şəhərində. Azərbaycan Respublikasının rəmzləri? Bayraq, göy, him. Bayrağın iki rəngi var? Üç. Hansılardır? Göy, qırmızı, yaşıl. Ana dilimiz hansı dildir? Azərbaycan dili. Dinimiz hansı dindir? İslam dini. Aferin. Prezidentimiz kimdir, Ali? İlham Əliyev. Ulu öndərimiz? Ali, birdən ona qədər say. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Alim, ondan 1-ə qədər say. 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. Alim, tək ədədlər hansılardır? 1, 3, 5, 7, 9. Afərin, cüt ədədlər hansılardır? 2, 4, 6, 8, 10. Alim, hansı figurları tanıyırsan? Dairə. Rond, üç bucaq, kvadrat, altı bucaq. Alim, kvadratı göstər mənə. Kvadrat hansı rəngdədir? Yaşıl. Neçə bucaq var? Dörd. Neçə tərəfi var? Dörd. Aferin. Alim, üç bucağı göstər. Nə rəngdədir? Sarı. Neçə bucaq var? Üç. Neçə tərəfi var? Üç. Aferin. Dairəni göstər. Dairə hansı rəngdədir? Qırmızı. Neçə bucaq var? Aferin. Alim, altı bucaqlı hansı figurdur? Aferin. Hansı rəngdədir? Qırmızı. Neçə bucaq var? Altı. Neçə tərəfi var? Altı. Aferin. Rond hansı figurdur? Hansı rəngdədir? Yaşıl. Neçə bucaq var? Dörd. Neçə tərəfi var? Dörd. Aferin sənə. Ailə? Family. Barmaqlar? Finger. Ana? Mazer. Ata? Fazer. Qardaş? Mazer. Burun? Nos. Qırmızı? Red. Gözlər? Eyes. Ali, bu hansı yol hərəkəti nişanlıdır? Piyada çiz. Aferin. Bəs bu? Dayanacaq. Dayanacaqı nə edirlər? Aferin. Bəs bu? Versovet yolu. Ali, sual işarəsi yenə hansı şəkil olmalıdır? Ayı, bayır, sıçan, pedili, məmnusə, tamayı. Düzdür. Ali, bəs nöqtələr yenə hansı şəkil gəlməlidir? 8, ismalı, balta, odun qırır. Düzdür, Ali. Bəs burada, Ali? Burada mavdan sonra yaşayacaq, gördük da mavdan sonra yaşayacaq. Ali, hansı şəkil hansı qrupa aiddir? Armur, meyvələrə, batıncansı tərbəzlərə Ali, şəkillərdən hansı fərqlidir? Hansı aşağı durur, qorum yuxarıya durur. Ali, bəs oxlardan hansı fərqlidir? Hansı sağa baxır, bir dənə ox sola baxır. Hansı ox? Ali, düz tortlardan hansı fərqlidir? Hansı yaşamda? Ali, zorbaqda getmişsən? Bəli. Orada hansı heyvanlar görmüşsən? Dəvə, mini, rafə. Ali, heyvanlar neçə cür olur? İki. Hansılardır? Ev heyvanları. Ali, ev heyvanları hansılardır? Koyun, inək, ev heyvanlarından göstər mənə, Ali. Aferin, sonra?
Sağ ol Aylin. Aylin hansı çöp hayvanlarını tanırsan? Maymun, zürafa, zebra. Aylin en ağıllı hayvan hansıdır? Fil. En hündür hayvan hansıdır? En nehengi hayvan hansıdır? Fil. Aferin sana. Aylin, giyimler neçə cür olur? Hanslardı? Baş giyimi, bədən giyimi. Aylin, baş giyimləri hanslardı? Aylin, bədən giyimləri hanslardı? Köynək, şalvar, raket. Aylin, bəs ayaq giyimləri hanslardır? Ayaqqabı.